Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması məqsədi ilə ölkə başçısının tapşırığına uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən paytaxt Bakı və şəhər ətrafı yollarda təmir işlərinin icrası davam etdirilir. Bu çərçivədə Salyan şossesində aparılan təmir işləri yekunlaşıb. Təmir işləri sözügedən şossenin Bibi Heybət şossesindən Lökbətən dairəsinə dəyə olan 5,33 kilometr uzunluğa malik ortalama eni 28 metr təşkil edən hissəsində icra olunur. Şosse boyunca müəyyən hissələrdə asfalt-beton örtüyüdə çat və qabarmalar müşahidə olunurdu. Bu isə rahat gediş-gəlişə maneə yaradırdı. İcra olunan təmir işləri ilə bu problem aradan qaldırılıb. Aparılan işlər çərçivəsində köhnə asfalt-beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb, mövcud piyada səkiləri bərpa olunub, kənarlarına yeni səki daşı düzülüb. Həm yolun hərəkət hissəsinə, həm də piyada səkilərin üzərinə yeni asfalt-beton örtüyü döşənib. Ümumilikdə 150 min kvadrat metrdən çox əraziyə yeni asfalt-beton örtüyünün döşənməsi işləri icra olunub. Asfaltlanma işlərinin ardınca ərazidə inşaat norma və qaydalarının tələblərinə əsasən yeraltı kommunikasiya xətlərinin baxış qapaqlarının layihə hündürlüyünə qaldırılması və aidiyyəti qurum tərəfindən avtonəqliyyat vasitələrinin normal hərəkətinin təmin edilməsi üçün üfüqi nişanlanma xətlərinin çəkiliş işləri icra olunub. Hazırda sözgedən şosse müasir görkəmdə vətəndaşların istifadəsindədir.